Arzum budur ki, köşələrdə bayrağımız həmişə belə gözəl dalğalansın. Amin. Allah şəhidlərimizə rəhmət eləsin. Allah bizim ordumuza həmişə güc versin. Köçələrin azad olunmasında əməyi olan bütün qəhrəmanlarımız var olsun. Amin. Bunlardan o taxta şeylər var ya babalardan. Dolduracağım tutarım. Zamir gətir həmin odunları da qoy bura. Sen onunla kırım. İsmail yeri. Kim şimdi? Tamam. Evet, çadırın orasını tutuyor. Səfər bəy, Bəli, nə pişirirsən bu kosalarda? kartof. Heç üstündə kartof. Xoşun gəlir belə kartof yeməkdən? Çox gözəldir belə kartof yemək. Bəs belə açıq havada, belə atanın doğma yurdunda olmaq necədir Zəfər bəy? Çox yaxşıdır. Fərqli isti deyirsən, düzdür? Çox fərqli bir Buradan belə isti axtarlar, orada gəlir. Atamın, babamın doğma yurdu. Bəli, bəli. Kəminə keçir. Ocağımız həmişə yanar olsun. Əmi səni gətirib, bax. Su yoxdur, papağını başına soxma. Əmi səni gətirib, belə kosalara. Burada bugün olmaq istəyən çox olardı. Bəli, Allah bizə qismət elədi. Allah bizə imkan verdi. Gəlib biz bu günü gördük. Kosaları gördük, azadlığını gördük. bəli. Və bugün də bu kəndə ziyarətə gəlmişik. Evdə otursaydın, telefonla məşğul olardın, televizora baxardın, Yəni ya da ki, uşaqlarla küçədə oynayardın. top. O da lazımdır, yəni oynamaq da lazımdır. Amma telefondan, internetdən biraz aralı olmağın da sənin üçün çox yaxşı oldu. İndi sən bu istirahətdən, bu ziyarətdən qayıdandan sonra dərslərini daha yaxşı oxuyacaqsan, eləmi? Bəli. Ara bir yox, tez-tez təbiət qoynuna gəlmək, istirahət eləmək və belə bir şəraitdə ocaq qalamaq, yemək hazırlamaq sənin dünya görüşün üçün çox vacibdir. Sən də Fuad əmin bilirsən meşə adamıdır. Bəli. Onunla tez-tez bax belə yerlərə gəlməyə çalış. Nuş olsun kartovun. Sənə uğurlar arzulayıram. Sağ ol. O da şeydi desin. Yox, keçirləmə zaten. Onun için öyle bölmeyip yoksa Yaxşı, otur şöyle, otur biraz buralarda oynayaq sonra bölərsən.
deyirəm Qalib. Yadıma bir sən nə düşür? Mən onda 1992-ci ildə, demək 3-cü sinifdə oxuyurdum. Müharibənin ən qızğın vaxtları idi, 92-ci il idi. Biz evimizin pəncərəsindən Yəli tayın döşündə gedən döyüşün səhnələrini izləyirdik. Belə izləyirdik ki, güllə yağışlarının o yuxarı hissədən aşağı hissəyə, aşağıdan da bizim tərəfə gələn güllə yağışının gecə işıqlarını görürdük. Böyüklər posta gedirdi. Mən də Cavanlar, xatırlayıram onu. atamgil gedirdilər. Hər kəndin öz demək giriş hissələrində şey var idi, postlar var idi. Kəndin özü müdafiə batalyonlarının dəstələrinin. Orada mən xəyal edirdim ki, o posta görə nəzər dururlar, amma indi atamgil gəlib danışırdılar da, ocaqda qarıyırdılar. Bunların sığınacaqları da var idi. Çox həmişə mənim üçün maraqlı idi. Düzdür, mən gecələr çox qalmışam çöldə, meşədə, çox yerlərdə, çadırda qalmışam. Amma belə bir məqamlar həqiqətən də insana xüsusi bir ləzzət verir. Artıq 34 ildən sonra Allah Taala qismət elədi, Kosalar yağı düşmən tapdağından azad oldu. Bu günləri sanki o məqamlarda, o postlarda, o kəndin müdafiəsində duranlar gözümün qabağına gəldi. Həm biraz istilik, biraz soyuqluq. Tam indiki kimi əlimizi, üzümüzü ocağa tərəf tutanda qızışırıq, kürəyimizi soyuq aparır. Bunun da belə isti soyuğu var, amma maraqlıdır, ləzzətlidir. Belə bir arzumuz da var ki, inşallah yenidən Kosalar kəndi də deyildiyi kimi bərpa olsun. Burada evlərimiz olsun, burada gələcəyimiz olsun. Bu bölgə, bu Qarabağ bölgəsi bizim əzəli və əbədi torpaqlarımızdır. Bizim ulu babalarımızın yaşadığı bir məkandır. Nədənsə torpaq bizi çəkir və hər fürsət olduqca qaçırıq bu dağlara. Bu dağlarda özümüzü rahat xoşbəxt hiss edirik. Zəfər, üşümürsən Kəmil? Heç. Xoşuna gəlir Kosalar kəndi? Bəli. Kosalar gözəl kənddir. Yaxınlığımızda böyük şəhər var. Xankəndi şəhəri var. Çox ondan yaxın, hələ Şuşa daha yaxındır. Buradan dağ yolu ilə bizim Şuşa şəhərinə yolumuz var. Ayda indi tam doğmayıb, o yarım doğmadır. Fikir verirsiniz. Tam ay paradır. Nə gözəl manzaradır. Orayı görmüşsün. Kosalardakı çadırımız. Bunlar isə bizik. Nətər deyirim Fuad? Hardasın? Əladır. Saat artıq 2'ye işləyibdir. Aynı 22'sidir.